2009-cu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Bioloji təbabət klinikası bioloji təbabətin yeni və effektiv metodlarını özündə cəmləşdirir. Böyük tənzimləyici terapiya xəstəliyin aysbergə bənzər görünən hissəsindən əlavə, görünməyən hissəsini əritmək və qüvvətinə qadirdir. Özünü tənzimləmə nədir? Bu, insan orqanizmində olan bütün fizioloji funksiyaların daimi regulyasiya edən proseslərdir və daxili mühitin sabitliyidir. Biotənzimləyici terapiyanın metodları insan orqanizminin özünü tənzimləməsinin bərpası istiqamətindədir. Bioloji təbabət nöqteyi nəzərdən insan orqanizmi özünü tənzimləmək qabiliyyətinə malik olan vahid bir biosistemdir. Burada orqanizminin individual xüsusiyyətləri əsas götürülür. Ona görə də bioloji təbabət xəstəliyi yox, xəstəni müalicə edir. Bioloji təbabətdə istifadə olunan preparatların yan təsirləri olmur. Ona görə ki, bu preparatların dozaları bioloji proseslərin regulyasiya edən bioaktiv maddələrin dozalarının uyğunlaşdırılmışdır. Bioloji təbabət fərqli düşünür, fərqli düşünən fərqli hərəkət edir. Müalicə üsulu mikropolarizasiya üsuludur. Bu mikropolarizasiya üsulu son 10 ilə yaxındır ki, artıq bütün Avropa ölkələrində, Amerikada ən geniş yayılmış fizioterapiya üsulundan biridir. Bu üsulda deməli ən çox deməli nə iş görür? Beyində hər hansı bir qabıq funksiyalarını, yəni yatmış hüceyrələri stimulyasiya edir, oyadaraq onların funksiyalarını bərpa etmək funksiyasına malikdir, işinə malikdir. Bu prosedur deməli bu ölkələrdə saydığımız ölkələrdə çox geniş istifadə olunur. Demək olar ki, tam ağrısız bir müalicə metodudur. 75% effekt almaq mümkündür. Belə ki, 4 xəstədən 3-ündə effekt almaq mümkündür. Bu xəstə bu müalicə üsulunun vasitəsilə biz nevroloji, loqopedik, psixoloji müalicələrin effektivliyini bir qədər də daha çox artırmış oluruq bunun vasitəsilə. Bir növ sanki həmin müalicələrə əlavə köməkçi bir müalicə üsuludur. Bu üsulda demək olar ki, uşaq tam ağrısız bir metod olduğu üçün uşaqlar heç bir narahatçılıq keçirtmir. Nəinki uşaq, böyüklər, uşaqlar, yəni bu proseduru qəbul edən hər bir pasient heç bir ağrı hiss etmədən, heç bir narahatçılıq hiss etmədən rahat-rahat proseduru qəbul edə bilir. Bu prosedur zamanı çox kiçik, 1 milliamper ölçüdə cərəyan, deməli bu xırda elektrodlar vasitəsilə bu kiçik cərəyan beynin demək olar ki, hüceyrələrinə təsir etmək qabiliyyətinə malikdir. O hüceyrəyə təsir etdiyi üçün, yəni o qədər ölçüdə kiçik ölçülü amper cərəyandır ki, bu xəstə onu hiss etmir və rahat proseduru tam ağrısız şəkildə qəbul edir. Uşaqda hansı narahatçılıqları görəndə valideynlər bu prosedura qəbul eləmək üçün müraciət edə bilərlər. Belə ki, son illərdə ən aktual, ən geniş yayılmış problemlərdən biri olan autizm xəstəliyidir. Daha geniş yayılıbdır. Yəni, bu valideynləri çox narahat edən bir xəstəlikdir. Yəni, bu autizm xəstəliyində bilirik ki, uşaqda bir neçə simptomlar olur, yəni bir neçə əlamətlər olur ki, uşaqda ən əsas əlamətlərdən biri danışma qabiliyyəti olmur, danışmır, gec danışır, diqqət yayğınlığı olur. Ondan başqa bu uşaqlar çox hiperaktiv olurlar, nadinc olurlar. Bəzən sanki valideynə elə gəlir ki, uşaq ananı eşitmir, yəni eşitmə qabiliyyətinin olmamağı barədə düşünmək olur.
Yəni bu autizmli uşaqlarda bu diqqət yayğınlığını, hiperaktivliyi, yəni uşağı ümumi sakitləşdirməklə çox gözəl effekt ala bilirik. Bundan başqa kəkələməklə bizə müraciət edən uşaqlar, analar gətirir ki, ən çox kəkələmə, uşaq gec danışır, artıq 4 yaşı var, 5 yaşı var, uşaq cəmi 3-4 cümlə deyir. Yəni bu uşaqlarda çox effektivdir. Bundan başqa deməli uşaqlar var hiperaktivlik, yəni çox nadinc, valideynlər şikayət edir ki, uşaq çox nadincdir. Hətta məktəbdə part arxasında da oturmur. Yəni bu hiperaktivlik sindromunda da çox geniş tətbiq olunur. Yuxu problemlərində çox geniş istifadə olunur. Valideynlər deyir ki, uşaq yatmır, gecə çox narahat yatır və yaxud da tez-tez oyanır, qorxur, qorxulu yuxular görür və bu prosedurlarda da yəni sakitləşdirməklə beynin ümumi sakitləşdirici təsir etməklə çox gözəl effekt verir. Bundan başqa travmalarda çox gözəl effekt verir. Hətta epilepsiyalar, yəni qıc olma tutmalarında, deməli, bundan sonra deməli travmalardan sonrakı narahatçılıqlarda, nitq pozğunluqlarında dedik, görmə qabiliyyətinin zəif olduqda, hətta eşitmə qabiliyyəti zəif olanda, bundan başqa var enurezlərdə, son illərdə çox aktual problemlərdən biri də enurezlərdir ki, hansı ki bu enurezlər iltihabi mənşəli yox, hər hansı bir travma ilə əlaqəli və beyinlə əlaqəli olan enurezlərə çox gözəl effektiv təsiri vardır. Yəni bir növ enurezlərdə bilirik ki, CD kisəsi ilə beyin arasında bir əlaqə olur ki, o əlaqə pozulur bu xəstəlik zamanı və bu əlaqənin bərpa olunmasına çox köməklik göstərir. Bundan başqa var deməli beyin travmaları dedik. Yəni travmatik proseslərdən sonra hətta böyüklərdə də ən çox istifadə olunur. İnsult keçirmiş xəstələr, insultdan sonrakı hallarda, yəni insultdan sonrakı hallarda yəni parizlər yaranır ki, bu parizlərin keçiriciliyini, sinir keçiriciliyini bərpa eləmək üçün insultdan sonra bəzi pasientlərdə nitq qabiliyyəti də olmur, pozulur. Onları bərpa eləmək üçün bundan başqa deməli var həmçinin onurğa problemlərində də. Yəni bu müalicə üsulunun adı transkranial və transvertebral mikropolarizasiyadır. Yəni transkranial dedik baş beyindən əlaqəli olan problemləri aradan götürmək üçün, transvertebral da onurğa deməli sütunu, onurğa beyni ilə əlaqədar olan problemləri aradan götürmək üçün köməklik göstərilir. Onurğa beyin əlaqədar olan məsələn onurğa sütununda skaliozlar müraciət edir bizə. Skaliozlu xəstələrdə, yəni əzələ zəifliyi olan xəstələrdə, yəni o əzələni gücləndirməklə sinir keçiricilərini bərpa etməklə effektiv effekt almaq mümkündür. Qaranlıq sahəli mikroskopiya üsulu ilə canlı qan analizi 21-ci əsrin ən müasir müayinə metodlarından olub, yalnız bioloji təbabət klinikasında aparılmaqdadır. Hər bir damla qan da özündə orqanizmin mühiti, eyni zamanda orqan və sistemlərin, hüceyrə və toxumaların haqqında informasiya daşıyır. Məhz qaranlıq sahələri mikroskopiya üsulu ilə aparılan canlı qan analizi metodu ilə biz orqanizmdə gedən patoloji prosesləri hüceyrə səviyyəsində və vaxtında aşkarlaya, eyni zamanda doğru müayinə taktikası aparmaqla pasientlərimizə yardım edə bilirik. Məhz ən son müayinə metodu olduğu üçün bu müayinə zamanı heç bir stabilizatorlardan istifadə olunmur. Pasient birbaşa öz müayinəsində iştirak edə bilir və müayinədən qısa müddət sonra nəticə pasientin əlində olur. Müasir dövrdə qeyri-düzgün qidalanma, həddən artıq stres faktoru, hipodinamiya, bir çox zərərli vərdişlər insanlarda metabolik sindrom adı altında birləşən bir çox xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Bu xəstəliklər piylənmə, ikinci tip şəkərli diabet, arterial hipertenziya və ürəyin işemik xəstəlikləri hesab olunur. Məhz bu xəstəliklər çox böyük ağırlaşmalar verir. Məsələn, şəkər xəstəliyi aşağı ətraflarda trofik xoralar verir. Bu da son nəticədə ətrafların amputasiyasına gətirib çıxarır. Böyrək çatmamazlığına, görmənin zəifləməsinə səbəb olur. Və ürək damar xəstəlikləri insanlarda infarkt, insult kimi ağırlaşmalara səbəb olur. Bioloji tənzimləyici preparatların köməyi ilə
Bu ağırlaşmaların vaxtında qarşısını almaq mümkün olur və bu xəstəlikləri çox yüngül gedişata yönətmək mümkün olur. Bioloji tənzimləyici preparatların əsas üstünlüyü ondan ibarətdir ki, bu preparatlarla müalicə kəsiləndən sonra da xəstələr öz sağlam həyat tərzinə davam edə bilirlər. Və müalicə tədbirləri zamanı biz preparatları həm xəstələrə peroral, yəni tablet həb şəklində, həm inyeksiya şəklində, vena daxili sistemlər şəklində, həm də ki, qamesinyatriya deyilən bir metodla yeridə bilirik. Qamesinyatriya bədəndə bioloji aktiv nöqtələrə homeopatik antiqamotoksik preparatların yeridilməsidir. Bu zaman həm nöqtə aktivləşmiş olur, həm də ki, preparatlar uzun müddətli təsir edə bilirlər. Həmçinin bioloji tənzimləyici preparatlarla müalicə zamanı birinci növbədə xəstələrdə belə məhz metabolik sindromu olan xəstələrdə periferik qan dövranı yaxşılaşır. Mikrosirkulyasiya yaxşılaşdığına görə şəkər xəstələrində xüsusilə də aşağı ətraflarda qan dövranı yaxşılaşır, xəstəliklərin ağırlaşmaları aradan qalxır. Həmçinin arterial hipertenziya zamanı baş verə biləcək fəsadlar aradan qalxır, yəni beyin qan dövranı yaxşılaşır. Şəkər xəstələrində aşağı ətraflarda ayağın üşüməsi və yaxud da ki, keymə amilləri, neyrodermit, diabetik angiopatiya deyilən bir simptom yaranır. Bu simptomun vaxtında qarşısını almaq məhz bioloji tənzimləyici preparatların köməkliyi ilə mümkündür. Xəstədə şəkər xəstəliyi nəticəsində diabetik angiopatiya yaranmışdı. Biz aşağı ətrafın vena damarlarının Doppler müayinəsi nəticəsində onu təsdiq elədik və sonda bioloji tənzimləyici preparatların köməyi ilə aşağı ətrafın müalicəsinə başladıq. Bu preparatları həm qamesinyatriya metodu ilə ayaqda bioloji aktiv nöqtələrə vurduq, həmçinin də hirudoterapiya seansları apardıq. Və bu seanslar nəticəsində də təkrari müalicədən sonra yenidən vena damarlarının Doppler müayinəsini etdik ki, müalicəmizin nəticəsinə əmin olaq. Damarların keçiriciliyi tam bərpa olunmuşdu, mikrosirkulyasiya, aşağı tərəfdə mikrosirkulyasiya düzəlmişdi və nəticədə də xəstənin ayağında ağrılar tamamilə azaldı. Xəstənin ayağındakı yaranmış patoloji hal, yəni dam ayaq qaralmışdı, ağrılar var idi, şişkinlik var idi. Bu hallar tamamilə aradan qaldırıldı. Mən neçə vaxtdır şəkərli diabet xəstəliyindən əziyyət çəkirəm. Mən şəkərim çox yüksəlmişdi, ayaqlarımda problem əmələ gəlmişdi. Ayaqlarım başladı qızarmağa, qaralmağa, kəskin ağrılar var idi. Mən bir neçə yerdə müalicə götürdüm, mənə heç bir xeyri olmadı. Mənə məsləhət gördülər ki, bioloji təbabət klinikasına gedəsən. Gəldim bioloji təbabət klinikasına, burada həkim Natavan xanımı mənə məsləhət gördülər. Gəldim onun yanına, dizdən aşağı o qaralmış, qızarmış yerini, şişkin olan yerlərə başladı iynə vurmağa. Gün-gündən gördüm ki, ayaqlarımda məsələn yeriyə bilirəm yavaş-yavaş. Ondan sonra şiş azalır. Şükür Allaha ki, indi normal məsələn həyat tərzini deyəm, məsələn gəzirəm. Bir yaxdan gəzə bilmirdim. Ayağımı yerə qoyanda elə bilirdim ki, ayağım yanır. Xəstə Əskərov Qabil onurğada degenerativ proses gedir. L4-L5 nahiyəsində 5 milli, L5-S1 nahiyəsində 7 milli yırtıq mövcuddur. Həmçinin iliosakral nahiyənin artrozu. Artıq 18-ci prosedurdur, yəni biopunktur almışdır. Biotənzimləyici preparatlar biz həmin nahiyələri yeritməklə xəstədə xeyli yəni irəliləyiş almışıq. Xəstə artıq vəziyyəti yaxşıdır. Əvvəl gələndə xəstə tam gəzə bilmirdi, yaxşı gəzə bilmirdi, tuta-tuta gəzirdi. İndi artıq xəstənin vəziyyəti xeyli yaxşıdır. Mən Əskərov Qabil bir neçə illər ki, bel ağrısından əziyyət çəkirdim. Ayaq üstə dura bilmirdim, yeriyə bilmirdim. Yəni, çox əziyyətlər çəkmişəm bel ağrısından sonra. Və mən ondan sonra bioloji təbabat klinikasına müraciət elədim.
Bundan sonra mən öz sağlamlığımı burada qovuşdum. İndi vəziyyətim əladır, rahat yeriyirəm, gəzirəm, biləkənlərə rahat çıxıram. Yəni, demək olar ki, 18 proseduru keçmişəm, çox əladır. Təşəkkür edirəm, həkimlərə var olsun, sağ olsunlar. Bioloji Təbabət Klinikasının fizioterapiya şöbəsi müasir tibbi avadanlıqlara təchiz olunmuşdur. Şöbəmizdə müxtəlif yaş qrupundan olan xəstələr müalicə alınır. Belə ki, həm kiçik yaşlı uşaqlar və ahıl yaşda rast gəlinən müxtəlif xəstəliklərin müalicəsi bizdə müvəffəqiyyətlə yerinə yetirilir. Belə ki, ən çox rast gəlinən uşaq yaşlarında rast gəlinən uşaq serebral iflicləri, skaliozlar, onurğanın yəni sağa sola əyrilikləri, təbii əyriliklərindən kənara çıxmaları, X-vari əyriliklər, dizlərdə olan X-vari əyriliklər, O-vari əyriliklər, pəncədə olan deformasiyalar, əzələ zəiflikləri və digər xəstəliklər müalicə olunur. Bununla yanaşı onurğanın müxtəlif degenerativ, destruktiv xəstəlikləri, osteoxondrozlar, onurğa yırtıqları, onurğa yırtıqlarından əgər əməliyyat olunubsa xəstə, bundan sonra olan ağırlaşmalar, ağrılar həm fiziki fizioterapiya metodları ilə, həm də rehabilitasiya metodları ilə belə problemlər aradan qaldırılır. Və eyni zamanda diz oynaqlarının artrozu, qan artrozlar, buz çanağı oynağının artrozu, koks artrozlar, taban mahmızı deyilən, yəni şpor, el arasında şpora deyilən xəstəliklər müalicə olunur. Bu uşaq bizdə uşaq serebral iflici ilə müalicə alan bir patientimizdir. Artıq neçənci kursdur bizdə müalicələr alır. Yəni, bu bütün müalicələrdən sonra artıq bir qədər irəliləyişləri var. Bizə gələndə belini saxlamasında, addımlamasında məhdudiyyətləri vardı, hərəkət məhdudiyyətləri vardı. Artıq bir neçə seans terapiyamızdan sonra, rehabilitasiya müalicələrimizdən sonra artıq addımlamasında, belini tutmasında irəliləyişlərimiz var. Həm də belə uşaqların müalicəsi, bir də onu qeyd edim ki, çox uzun çəkdiyi üçün ailələrdən də, həkimlərdən də, tibb personalından hər kəsdən səbirli olmaq tələb olunur. Yəni, nə qədər biz tələssək də bu xəstəliyin müddəti var ki, ən azından bu xəstələr 3 il, 4 il, 5 il, yəni bizim buna proqnoz verməyimizdən asılı olmayaraq, yəni bu xəstəliklərin müalicəsi uzun müddət çəkir. Bioloji tənzimləyici təbabətin pediatrik xəstəliklərin müalicəsində özünə məxsus rolu vardır. Ümumiyyətlə, biz pediatrların üzərində çox böyük məsuliyyət vardır. Bu baxımdan ki, uşaqlara bilirik ki, tətbiq olunan uşaqlara tətbiq olunan müalicə həm səmərəli, həm də zərər vermədən olmalıdır. Bütün bu dediklərimiz özünü bioloji tənzimləyici təbabətdə doğruludur. Pediatriyada rast gəlinən bir çox xəstəliklər vardır ki, əsasən bu xəstəliklərdən biz selili qişa problemləri, bağırsaq mikroflora pozğunluğu, allergi xəstəlikləri misal gətirə bilərik. Bunların akademik təbabətdə müalicəsi uzun sürür, bəzən də müalicəyə tam tabi olmur. Bu baxımdan bioloji tənzimləyici təbabət bu müalicələrin gedişatında çox səmərəli və müsbət nəticə əldə etmək olur. Dokuzuncu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsil edən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət
xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EULAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Xroniki ağrılar gündəlik həyatımızın keyfiyyətini aşağı salan problemlərdəndir. Bu xroniki ağrılar sırasında bel ağrıları xüsusi yerlərdən birini tutur. Yəqin ki, tamaşaçılar razılaşar ki, elə bir insan yoxdur ki, həyatının müxtəlif dövrlərində beli ağrımasın. Bel ağrısı gündəlik həyat keyfiyyətimizi kəskin salmaqla yanaşı, bizim iş görmə qabiliyyətimizi də sıfıra indirir. Və bu baxımdan da bu tipli ağrılar təkcə tibbi yox, həm də sosial problemlər sayılır. Dünyada hesablamalar göstərir ki, ildə milyonlarla xərç məhz xroniki bel ağrılarından itirilir, sərf olunur. Və bu bel ağrıları gündəlik həyatımızda nələrlə daha çox daxil olur? Bəzən görürük ki, biz gündəlik həyatda, məsələn, ağır işlərin görülməsi, uzun müddət küləkdə olma, yatağın uyğun şəkildə olmaması, müxtəlif hesablanmamış hərəkətlər və s. bu ağrıların intensivliyinin daha da tez-tez olmasına gətirib çıxardır. Ancaq bütün bunlar, tək bunlarla bitmir bel ağrılar. Bel ağrılar ümumiyyətlə mürəkkəb patologiyadır, mürəkkəb bir sindromdur və 100-dən çox xəstəlik bu ağrılara səbəb ola bilir. Bu baxımdan da bel ağrılarının adətən biz müalicəyə başlamazdan əvvəl düzgün diaqnozun qoyulması olduqca vacibdir. Və xüsusən də bel ağrısından əziyyət çəkən insanlarda müayinədə səbəb həm edəcəyimiz işləri, müalicəni müəyyənləşdirməkdənsə, ibarətdirsə də, bir məsələ də ondan ibarətdir ki, bel ağrılarına səbəb olacaq çox təhlükəli xəstəliklər vardır. Bunların araşdırılması və aydınlaşdırılması lazımdır. Xarici ədəbiyyatda bunlara red flag deyirlər, qırmızı bayraqlar olaraq adlandırılır. Məsələn, bir sıra onkoloji problemlər, metastazlar bel ağrılarına səbəb ola bilər. Bir sıra hematoloji problemlər bel ağrılarına səbəb ola bilər. Bir sıra infeksiyon problemlər səbəb ola bilər və bunların nəzərdən qaçırılması sabah üçün həyati təhlükəli problemlər ortaya çıxarda bilər. O baxımdan birinci olaraq bu təhlükəli məsələlər aydınlaşdırılır. Bunlar ortada yoxsa digər revmatik problemlər və s. bunlar aydınlaşdırılır. Bundan sonra artıq bel ağrılarının, həqiqi xroniki bel ağrılarının aydınlaşdırılması və müalicə və diaqnostika planlarının davam edilməsi mərhələsi başlayır. Bel ağrıları ümumiyyətlə patofizioloji mexanizminə görə əsasən 4 cür olur. Burada gördüyümüz kimi biz bel ağrısından əziyyət çəkən bir insanın duruşunu görürük. Burada ayağa yayılan bu ağrıları görürük. Burada ayrıca görürük ki, bir radikulyar simptomatika ilə müşahidə olunan bir bel ağrısını görürük. Və burada qeyd olunduğu kimi bel ağrıları patofizioloji olaraq 4 yerə bölünür. Bunlar mexaniki kompresyon, disfiksasyon, iltihabi və disemik olur. Biz gündəlik həyatımızda daha çox rast gəldiyimiz ağrılar əlbəttə ilk üç qrupa aiddir. Mexaniki ağrılar, insanlar burada nələri hiss edirlər? Ayaq üstə çox duranda bunlarda ağrı olur, uzun müddət oturanda bunlar ağrı hiss edirlər, önə əyilmək, nəsə qaldırmaq olduqca çətin olur. Disfiksasyon mexanizmi qoşulanda bu insanlarda bellə görürsünüz bir əyirli hiss edirik, adamlar özünü düzəldə bilmir. Bir tərəfə əyilən zaman həmin tərəfdə daha çox ağır olur, amma əks tərəfə görürsünüz ki, rahat əyilə bilirlər. İstənilən zaman oturub durmaq çox rahat olmur. Arxaya və önə bükülmə hərəkətləri çox məhdudlaşır. Və iltihabi ağrılar vardır. İltihabi ağrılarda əsas əlamət, əsas önə çıxan əlamət sakitlik vəziyyətində ağrıların çox olmasıdır. Bu insanlar əksinə uzananda, dincələndə ağrılar başlayırlar. Gecə ağrıları bunlarda başlayır. Bəzi insanlarda isə
Bu mexanizmlərin bir neçəsi eyni vaxtda müxtəlif səbəblərdən baş verə bilər. Ancaq bel ağrıları sırasında xalq arasında qırıca adı ilə yayılmış fəqərə diski yırtıqları olduqca əhəmiyyətli yerlərdən biridir. Bu günləri biz digər istiqamətlərdən yox, məhz fəqərə diski yırtıqlarından qısaca danışmaq istəyirik. Fəqərə diski yırtığı nədir? Ümumiyyətlə, bel necə təşkil olunubdur, hansı strukturlardan ibarətdir anatomik olaraq? Əlbəttə ki, bir karkas vardır, burada onurğadan ibarətdir. Onurğanın müxtəlif qoruyucu, amortizasiya, hərəkət funksiyaları vardır. Bu əzəllərlə möhkəm sarınmışdır, möhkəm əzəllərlə. Bu, deməli, fəqərlərin, bel fəqərlərinin arasından sinirlər çıxır, bu nahiyədə ciddi damar kələfləri vardır və s. Və bu fəqərlər İki cürə bir-birilə birləşirlər. Bir fasiyyət oynaqlar vasitəsilə, bir də fəqərə diskləri vasitəsilə. Fəqərə disklərinin özünün isə quruluşunda burada hialin lövbələr, fibroz, həlqə, pulpoz, nüvə bunlar vardır. Və bu fəqərə diskləri arasında gərginlik artdıqda, məsələn, normalda deyək ki, fəqərə diskinin amortizasiya imkanları, elastikliyi elə bir dərəcədədir ki, o üzərinə düşən yükü saxlayır. Amma müəyyən andan sonra bu disklərdə gedən degenerativ dəyişikliklər elastikliyin azalmasına gətirir, çıxardır və üzərinə düşən yük ilə fəqərə diski müqaviməti arasında bir balans pozğunluğu yaranır və nəticədə fəqərə diskində bir cırılma baş verir. Və cırılma baş verdikdə pulpoz nüvənin axması baş verir və başlayır burada bir qabarıqlıq yaranmağa, hansı ki fəqərə diski dəliklərindən çıxan yerdə həmin deməli qabarma başlayır siniri sıxmağa və siniri sıxma nəticəsində ayağa yayılan müxtəlif ağrılarla biz rastlaşırıq. Və burada gördüyünüz kimi bir neçə şəkil vardır və aşağı ətrafların müxtəlif nahiyələrinə yayılan ağrıları görürük. Bunlar məhz hansı səviyyədə, hansı sinirin sıxılmasına bağlı olaraq, L3, L4, L5, L5S1 buna bağlı olaraq müxtəlif lokalizasiyalarda ağrılar baş verir. Və biraz da davam etdiyi bu proses ağrılara bəzi digər əlamətlər də qoşula bilir. Bu əlamətlər sırasında xüsusən ayağın gücünün azalması, ayaqda keymə, bir elektrik vurması kimi bir hissiyatlar, bəzən hərəkətin məhdudluğu, bütün bunlar onu göstərir ki, fəqərə diski artıq həmin nahiyyə cavabdeh olan siniri yetərincə sıxır və insanın da həyatına böyük məhdudiyyət görədir. Və bu durumda hansı müalicə üsulları vardır? Burada insan fikirləşir, hansı müalicə üsulları? Əlbəttə ki, bu günləri həkimlər çox sayılı üsullar təklif edir, biz televiziyadan, radioda müxtəlif üsullar eşidirik, kitablar müxtəlif üsullar yazılır. Bel ağrısı olduqca çətin bir problem olduğundan, tibb də yarandığı tarixdən bu problemin çözülməsi istiqamətində müxtəlif yeni üsulların axtarışındadır. Bu sırada bir sıra bizim tanıdığımız üsullar var. Dərmanlarla müalicə. Dərmanlarla müalicə əsasən 2-3 qrup preparatlara sökənir. İltihab əleyhinə preparatlar, əzələ spazmını götürən preparatlar, miyarlaksantlar deyilik, bəzi analgetiklər, ağrı kəsicilər vardır və digər köməkçi preparatlar. Amma bir sıra hallarda bunlar kömək edə bilmir. Onda nəyə müraciət edirik biz? Yanaşı olaraq fizioterapevtik proseduralar gərək olur. Bu proseduralar sırasında ultrasəs, tens, magnet, lazer və s. misal göstərmək olar. Bəs bu kömək eləmədikdə nə ortaya gəlir? Bəli, cərrahi müdaxilə, hamımızın bildiyimiz. Cərrahi müdaxilə diskin kəsilərək uzaqlaşdırılması, laminektomiya əməliyyatı və s. burada köməyə çatır. Ancaq biz qrup xəstələr vardır ki, bu qrup xəstələrdə cərrahi əməliyyata göstəriş yoxdur. Burada disk cırılması vardır, amma yetərincə burada həmin o yırtığın yerləşməsi, sıxması o dərəcədə deyil, amma ağrı verməyə artıq yetərlidir. Və yaxud cərrahi əməliyyata göstərişlər vardır ki, davamlı bir neçə ay bütün müalicələrə baxmayaraq keçməyən ağrılar, ayaqda davamlı keymələr, bir sıra çanaq orqanları funksiyalarının pozulması, bu göstərişlər yoxdursa nə etmək lazımdır? Və yaxud ikinci bir sual. Çox müxtəlif səbəblərdən xəstəyə cərrahi əməliyyat aparmaq mümkün olmadıqda, orqanizm imkan vermir. Və yaxud üçüncü bir sual, xəstəyə cərrahi əməliyyat da apardı və ağrıları yenə də var. Yəqin belə xəstələrə çox rast gəlmişsiniz, bir dəfə, iki dəfə əməliyyat olan xəstələr. Hətta bütün dünyada artıq məşhur olan yeni bir diaqnoz var, yeni bir xəstəlik adı var. Buna deyirlər ki, əməliyyatdan sonraki bel ağrıları, İngiliscəsi bunu failed back surgery olaraq gedir, uğursuz bel əməliyyatı, amma biz buna uğursuz bel əməliyyatı kim demirik?
Mən hər zaman qeyd edirəm ki, bütün dünyada yaxşı neyrocərrahlar var, bizim ölkədə o cümlədən bu əməliyyatlar uğurlu keçir. Sadəcə bu əməliyyatların uğurluq faizi var. Bir sıra hallarda bunlardan sonra yenidən ağrılar başlaya bilər. Bu ağrıya səbəb əməliyyatdan sonraki çapıqlar ola bilir, əməliyyata yaxın bölgələrdəki patoloji dəyişiklər və s. Bu ayrıca bir mövzudur. Və belə durumda biz nə etməliyik? Bu xəstə ağrıya-ağrıya gəzməlidirmi? Deməli, tibb ortaya yeni bir üsul düşünüb qoymalıdır. Və bu üsul məhz müasir alqologiyanın ağrı təbabətinin ortaya qoyduğu radiofrekansla aparılan müalicə üsuludur. Üsulun mahiyyəti nədən ibarətdir? Burada bel ağrılarında bir sıra biz deməli üsullardan istifadə edə bilirik. Bu üsullar həm dəliklərə, birbaşa sinirlərin çıxdığı dəliklərə, foramenlərə müxtəlif inyeksiyaların olması, burada gördüyünüz kimi beldə olan patologiyalar, müxtəlif patologiyalarda giriş istiqamətlərimiz var. Bundan başqa arxa köşk ganglionlarının konkret bu misalda fəqərə diski yırtıqlarında arxa köşk ganglionlarının stimulyasiyası puls RF-lə, impulslu RF-lə stimulyasiyası, buna neyromodulyasiya da deyirik biz. Bundan başqa biz faset oynaqlarda burada, digər ağrılarda yanaşı olaraq bir radiofrekansla denervasiya işləri görə bilərik. Amma konkret bu misalda bizə lazım olan transforamin olaraq bəzi inyeksiyaların olması və həmin sıxılmış, zədələnmiş sinirin neyromodulyasiya yolu ilə fəaliyyətinin bərpa olması. Bu proses necə keçir? Bu prosesi nə şəkildə aparmaq olur? Qeyd edək burada, gördüyünüz kimi burada ekranda magnetorezonans tomografiya MRT şəkili görünür. Fəqərə diski yırtığının burada hər iki pozisiyalarda biz bunu görürük. Sinirin sıxılmasını sıxılmış, sinir burada fərqləndirilmiş şəkildə göstərilmişdir. Bizim elektrod sinirə yaxınlaşmışdır gördüyünüz kimi. Bu bizim radiofrekans proseduridir. Ümumiyyətlə, prosesin mahiyyətini bilmək üçün radiofrekans haqqında qısaca məlumat verim ki, məhz bu sıxılmış sinirlərdə keçiricilik funksiyası pozulur və ağrının aparılmasını, ağrını hiss etdirən maddələrin axınına asan bir şərait yaradır. Həmin bu şəraitdə sinir getdikcə beynə artıq neqativ informasiyalar verməyə başlayır və beyində də buna qarşı yaranan narahatçılıqlar həmin bu ağrı mexanizminin daha da dərinləşməsinə səbəb olur. Məhz bu radiofrekans üsulu ilə biz sinirin keçiriciliyini dəyişməyə nail oluruq və ağrını asanlaşdıran yox, ağrının qarşısını alan maddələrin ifrazı başlayır. Və foramenlən dəliklərdən sinir ətrafına yeritdiyimiz dərman maddələri isə bu sinirin ətrafındakı təzyiqi, sinirə olan sıxılmanı götürür. Və nəticədə sinirdən sıxılma götürüldü və orada olan maddələrin axınında bir dəyişiklik oldu və xəstədə qısa bir zamanda biz irəliləyişə sahib oluruq. Və proses necə baş verir, nə şəkildə aparılır? Burada biz foramendə olan təhlükəsiz nöqtələrə giririk. Bunun üçün biz istifadə edirik əsasən fluoroskopdan və ultrasəsin köməyindən. Ümumiyyətlə, fluoroskop imkan verir ki, bizə birbaşa həmin sinirin olduğu nahiyyə orientir əsasında daxil olaq. Və bundan başqa, bu proses təhlükəlidirmi, yoxsa yox? Əlbəttə ki, bu proses düzgün aparılarsa təhlükəsiz olur. Düzgün aparılması üçün bizim bir neçə qat kontrol üsullarımız var. Bunlardan biri, təbii ki, rentgendə biz fluoroskopla birbaşa hara getdiyimizi görürük, elektrodun hərəkətini izləyə bilirik. İkinci məsələ bizdə nədən ibarətdir? Biz stimulyatorla davamlı olaraq hərəki sinirlərə nə qədər yaxın olduğumuzu, hissi sinirlərdən nə qədər məsafədə olduğumuzu stimulyator bizə verir. Bu ikinci bir yoxlama üsuludur. Üçüncü bir yoxlama üsulunda biz kontrast maddədən istifadə edirik. Kontrast maddənin vurulması birbaşa sinir kökü boyu dərmanın yayılmasını şərtləndirir, göstərir və bundan əlavə həm də ki, biz görüntü olaraq da görürük ki, birbaşa biz burada damarlardan uzaqıq. Damarlardan uzaq olma prosesin olduqca təhlükəsiz şəkildə baş verməsinə imkan verir. Və bundan sonra test olaraq biz müəyyən dərman maddələri yeridib, həmin dərman maddələrinin təsirindən xəstənin ağrılarının azaldığını müşahidə edilir. Bu, onu göstərir ki, göstərilən yerə bizim təsirimiz artıq problemi həll edəcəkdir. Və burada gördüyünüz kimi biz ön planda və yan planda artıq foramenin içində olan elektrodumuzun şəklini görürük. Bu bizim klasik radiofrekans elektrodlarıdır. Bu şəkildə proses aparılır. Prosesin aparılması barədə qısaca deyim ki, proses ağrısız halda aparılır. Prosesdə narkoz istifadə olunmur, xəstə yatmır, heç bir kəsik yoxdur və bundan sonra xəstə klinikada cəmi bir saat nəzarətdə qaldıqdan sonra gündəlik həyatını davam edir.
Və bu nə ilə üstündür bu prosesin olması? Ağrısız, kəsiksiz, narkotsuz prosedurdan sonra pasiyentin heç bir deməli iş qabiliyyətini itirməməsi əlbəttə ki, həm iş günlərinin itməməsinə səbəb olur, həm xəstənin gündəlik həyatını normal şəkildə davam eləməsinə səbəb olur, həm də ki, komfortlu şəkildə bu problemlərdən azad olmasına gətirir çıxardır. Və bundan sonra xəstələr artıq rahat şəkildə həyatına davam edə bilir. Bu proses nə qədər kömək eləyə bilər? Əlbəttə ki, bu suallar hər kəsi maraqlandırdığından bu sualı biz qoyuruq. Bu tipli müalicələr çox uzun müddət, bir dəfəlik də problemdən sizləri qutara bilər. Ancaq bundan sonra təbii ki, istəyir cərrahi əməliyyatdan sonra, istəyir bu müalicələrdən sonra, istəyir digər mütərəqqi üsullardan sonra xəstələrin mütləq bu ağrıları yaradan səbəblərlə mübarizə aparması lazım. Bunlar nələrdir? Davamlı olaraq oturaq şəraitdə işləmək məsələləri, çalışmaq lazımdır ki, oturaq şəraitdə işləyən insanlar heç olmasa arada bir müəyyən fiziki hərəkətlər eləsinlər. Xüsusən yaxşı olar ki, bu hərəkətlər bel ağrılarına, onurğuya kömək edən hərəkətlər olsun. Davamlı olaraq ağır işdə olan insanların işinin doğru təşkili lazımdır ki, müəyyən müddətdə onlar istirahat edə bilsinlər. Davamlı olaraq küləkli şəraitdə olan insanlara mütləq doğru geyim lazımdır, doğru şəkildə o küləkdən qorunmaq lazımdır, bunlar lazımdır. Bundan əlavə məişət işləri ilə məşğul olan insanlara yükün doğru şəkildə qaldırılması məsələlərinə alışmaq lazımdır. Həkim məsləhəti ilə təbii ki, bunlar eləmək lazımdır. Çünki yükü elə şəkildə, elə bucaq altında insan qaldıra bilər ki, deyək, bel fəqərlərinə düşən yük, məsəl üçün aparılan statistik bir göstəricini mən deyim, araşdırılan, tutaq ki, bir insan önə əyilərək 20 kilo yükü qaldırarsa, məhz 54-55 fəqərə arası diskə düşən təzyiq yarım tona qədər, 500 kiloya qədər olur. Təsəvvür edirsiniz ki, 25 dəfə bu artmışdır. Əlbəttə ki, müəyyən yaşa qədər həmin beldəki fəqərə diski buna dözür, elastikliyi cavab verir buna. Amma müəyyən yaş keçdisə, orada hər hansı bir səbəbdən elastiklik biraz azalmışsa, bu yük çoxdursa və bucaq da doğru deyilsə, əlbəttə ki, bu yük artıq o fəqərə diskinə təsir edəcək, o dözməyəcək və cırılacaqdır. Bu cırılma isə birbaşa zihnə baskı yaradacaqdır. Ona görə bel ağrıları ilə bağlı dünyada hətta bəzi ölkələrdə bel ağrı məktəbləri başlayıb inkişaf edəməyə. Çünki insanlar birinci növbədə doğru maariflənməlidirlər, doğru məlumatlar almalıdırlar ki, bu proseslər baş verməsin. İkinci isə bu proses artıq baş vermiş də bu və ya digər səbəbdən bundan sonra necə etməli ki, həmin xəstəlik qayıtmasın, həmin ağrılar yaşanmasın. Çünki beldə biz bir fəqər arasında deyək ki, bu problemləri həll elədik. Amma biomexanikası pozulmuş onurğalarda digər fəqərlər də var, digər risklər də var. Burada da risklər ola bilər. Ona görə mənim tövsiyəm ondan ibarətdir ki, ümumiyyətlə, maarifləndirici verilişlərə diqqətlə gələcəkdə də nəzər salmaq lazımdır və bundan əlavə həkimlərdən də çalışmaq lazımdır ki, bilavasitə bu sahədə deməli, yetərincə informasiyası olan insanlardan, həkimlərdən düzgün informasiyaları almaq və normal gündəlik həyatımıza tətbiq eləmək lazımdır. Deyir, ən yaxşı müalicə xəstələnməməkdir. Birinci olaraq bu proseslə dost olaq, bu prosesin qarşısını alan bütün işləri görək. Əgər bunlar alınmadısa, biz Ankara Klinikası olaraq sizin xidmətinizdəyik. Burada bel ağrılarının həm olmaması üçün, həm baş vermişdə bunların müayinəsi və müalicəsi üçün bütün şəraitimiz var və bu günlərdə bu ağrıların müalicəsində dediyim kimi kəsiksiz, ağrısız, narkozsuz istifadə elədiyimiz ən mütərəqqi üsullardan biri radiofrekans üsulu vardır ki, bu üsulu biz dünyada tətbiq olunan ən aparıcı təcrübələri öyrənərək, ən aparıcı təcrübələri bölüşərək həyata keçiririk və bu günlərdə şükür ki, xəstələrimiz də bu işlərdən razıdır. Belə ağrıyanlar əgər varsa, bundan əziyyət çəkirsə, biz sizin xidmət Deyik. 2009-cu ildən fəaliyyət göstərən Ankara Klinik insan sağlamlığını əsas tutaraq tibbin ən son nailiyyətlərini tətbiq etməklə keyfiyyətli, etibarlı və daha uyğun qiymətlərlə xidmət göstərməyə məqsəd daşıyır. Terapiya, pediatriya, ginekologiya, urologiya, oftalmologiya, otolaringologiya, kardiologiya, nevrologiya, dermatologiya, endokrinologiya, vertebriologiya, stomatologiya, radiologiya, fizioterapiya, cərrahiyyə şöbələri və ağrı mərkəzi klinikanın əsasını təşkil edir. Klinikada mütəmadi olaraq münasib qiymətlərlə müxtəlif orqanların check-up proqramları və müayinəsi aparılır.